Salam, Vaşinqtonda Amerikanın Səsinin televiziya studiyasında xoş gördük. Efirdə Ekonomist proqramıdır. Bugünkü verilişimizdə müzakirə olunacaq əsas mövzular. Ankara tənəzzüllə üzləşən iqtisadiyyatını bərpa etmək üçün Suriyada tikinti işlərini öhdəsinə götürmək istəyir. Putin ümid edir ki, Avropa Amerikanın Nord Stream 2 qaz boru kəməri ilə bağlı təzyiqlərinə müqavimət göstərəcək. Amerikada həmkarlar ittifaqları Trumpın tətbiq etdiyi tarifləri zəif dəstək göstərir. İqtisadiyyat üzrə Nobel mükafatı Amerikalı William Nordhaus və Paul Romer'ə verilib. Türkiyə bu ayın əvvəlində 4 ölkənin iştirakı ilə Suriya samiti keçirəcək və bu samit Prezident Rəcəb Tayyib Ərdoğan üçün diplomatik qələbə olaraq görülür. Fransa, Rusiya və Almanya liderlərinin planlaşdırılmış görüşünün əsas müzakirə mövzusu Suriyanın bərpası olacaq və Ərdoğan gözlənilən tikinti işlərində Türkiyənin aktiv iştirakını təmin etməyə çalışacaq. Bərpa işlərinin zamanlaması Türkiyənin xeyrinədir. Belə ki, bu il Türk lirəsinin dəyər itməsindən sonra ölkənin iqtisadiyyatı tənəzzül üzləşir. İqtisadi çətinliklərin ən böyük təsirinə xüsusilə də Türkiyənin inşaat sektoru məruz qalıb. Bir çox tikinti şirkətinin maliyyə problemləri yaşadığı deyilir. İnşaat isə Türkiyədə ən çox insanı işlə təmin edən sektordur. Sabit Türkiyəli diplomat Aydın Seycanın sözlərinə görə Türkiyə stagflasiya ilə, yəni inflasiyanın artdığı, iqtisadi artımın yavaşladığı və işsizlik səviyyəsinin yüksək olduğu vəziyyət üzləşir. Antep, Hatay və Kilis yaxınlığında Suriyanın yeni bazarı olaraq açılması Türkiyə üçün çox vacibdir. Seycan deyir ki, bərpa işləri başlayanda Türkiyə Bəşər Əsədin hakimiyyətdə qalmasına göz yuma bilər. Türkiyənin inşaat sektoru problemlərlə üzləşdiyi üçün təhlilçilər düşünür ki, Ərdoğan Dəməşq münasibətləri bərpa etməkdə maraqlıdır. Lakin Dəməşq Türkiyə şirkətlərinə qarşı əli açıq deyil. Əsəd Suriyanın dağılmasına görə üsyançıları dəstəkləyən Ərdoğanı günahlandırır. Amma Ankara Əsədin xeyirxahlığından asılı vəziyyətdə deyil. Türkiyə terror təşkilatı və təhlükəsizliyinə hədə olaraq gördüyü İslam Dövləti qrupu və Kürd YPG yarı hərbi dəstələrinə qarşı keçirdiyi bir sıra hərbi əməliyyatlar nəticəsində Suriyanın şimalında böyük ərazinin nəzarətini ələ keçirib. Təhlilçilər Ankaranın Suriya ərazisinə nəzarətindən istifadə edərək Dəməşq üzərində güc əldə edəcəyini deyir. Türkiyə Suriya ilə ən uzun sərhədə sahib olduğu və regionun ən böyük və ən çox inkişaf etmiş iqtisadiyyatı olduğu üçün təhlilçilər Türkiyənin Suriyanın tikinti bumundan çox faydalanacağını düşünür. Əgər Türkiyə şirkətləri Suriyada bu dəyərli müqavilələrə əldə edə bilməsə belə, bərpa işləri başlayandan sonra Türkiyə ora ərzaq məhsulları və tikinti malları ixrac edərək yenə də çox gəlir əldə edəcək. Ötən çərşənbə günü Rusiya prezidenti Vladimir Putin Rusiya-Almanya arasında inşa ediləcək təbii qaz boru kəmərinin iqtisadi baxımdan mümkün olduğunu söyləyib və Avropa İttifaqı ölkələrinin ABŞ-ın bu layihənin qarşısının alınması üçün onlara göstərdiyi təzyiqə müqavimət göstərəcəklərinə ümid bəslədiyini deyib. ABŞ rəsmiləri xəbərdarlıq edib ki, Vaşinqton su altında inşa ediləcək Nord Stream 2 boru kəmərinə sanksiyalar tətbiq edə bilər. ABŞ və bəzi Avropa İttifaqı ölkələri boru kəmərinə qarşı çıxır. Onlar bununla Avropanın qaz baxımından Rusiyadan asılılığını artıracağından narahatdır. ABŞ həmçinin Avropaya daha çox maliyyələşdirilmiş təbii qaz satmaq niyyətindədir. Çərşənbə axşamı Sankt-Peterburqda Avstriyanın kansleri Sebastian Kurzla danışıqlardan sonra Putin söyləyib ki, Bolqarıstan təzyiqlərə təslim olaraq Rusiyanın South Stream boru kəməri layihəsini ləğv edib. Putin əlavə edib ki, o, bütün Avropanın Bolqarıstan kimi yanaşmayacağına və zəifliyini və maraqlarını qoruya bilmədiyini, sərgiləməyəcəyini ümid edir. Rusiya hər zaman etibarlı təchizatçı olub və olacaq, Putin söyləyib. Və deyib ki, Rusiyanın boru kəmərləri vasitəsilə təchiz etdiyi qaz, ABŞ-ın maliyyələşdirilmiş qazından əhəmiyyətli dərəcədə ucuzdur. Onun sözlərinə görə, əgər Avropa daha bahalı qaz seçsə, öz istehlakçıları və qlobal rəqabət qabiliyyətinə ziyan vuracaq. Rusiyanın Avropaya qaz təchizatının əsas tranziti olaraq xidmət göstərən Ukrayna boru kəmərinin qətə əleyhinədir. Çünki beləcə onun öz boru kəmərinin boş qalacağından qorxur. Kurs Nord Stream 2-yə dəstəyini ifadə etsə də, Ukraynada təchizatların davam etdirilməsinin vacibliyini də qeyd edib. Əsas tranzit ölkəsi olaraq Ukraynanın maraqlarının qorunması çox vacibdir, o deyib.
Amerikada Həmkarlar İttifaqları Prezident Donald Trump'ın Çin kimi ölkələrə tətbiq etdiyi tariflərin istehsal sahəsində işlərin sayını və ya əmək haqlarını artıracağına, eləcə də Birləşmiş Ştatlarda şəraiti yaxşılaşdıracağına skeptik yanaşır. Prezident bu ilin mart ayında idxal olunan polda 25, alüminiuma isə 10%-lik tarif tətbiq etməyə başlayıb. O zamandan bəri metalların qiyməti 30% artıb. Amerikanın polad şirkətlərinin gəlirləri isə sürətlə yüksəlib. Amma həmkarlar ittifaqlarının üzvləri bu artımdan onlara pay düşmədiyini deyir. ABŞ-ın Cənubi Georgia ştatında fəaliyyət göstərən Bulmus Tube adlı boru zavodunda Birləşmiş Polad İşçiləri Həmkarlar İttifaqının 56 üzvü yeni müqaviləni rədd etdiklərinə görə işlərindən kənarlaşdırılıb. Bu yeni müqaviləyə əsasən maaşlar cüzi miqdar artsa da, işçilər tibbi sığorta üçün daha çox pul ödəməyə məcbur edilir. Mən düşünmürəm ki, Prezident Donald Trump poladın qiymətini və polad istehsalını artırmağa qərar verəndə şirkətlərin bu vasitə ilə bizdən sui-istifadə edəcəklərini nəzərdə tuturdu. Bu yaxınlarda Birləşmiş Polad İşçiləri İttifaqının 30 mindən çox üzvü bənzər müqavilələrlə bağlı danışıqların əmək haqqının artımı, imtiyazların isə qorunub saxlanması ilə nəticələnməməsi təqdirində iki şirkətə qarşı tətil etməyə qərar verib. Böyük Həmkarlar İttifaqları Trumpın tariflərini dəstəkləyir. Baxmayaraq ki, artan polad qiymətləri avtomobil sənayesi və digər sənaye işçilərinə ziyan vura bilər. Əməkçi hərəkatı parçalanmış kainat kimidir, çünki onun daxilində müxtəlif maraqlar olur. Lakin onlar arasında ümumi bir maraq var ki, üstünlük təşkil edir. Bu da həmrəlik anlayışıdır. Lakin Həmkarlar İttifaqlarının liderləri deyir ki, tariflər elə strategiyanın bir hissəsi olmalıdır ki, bu strategiya çərçivəsində infrastruktur və təlimlərə sərmayə qoyularaq iş yerləri yaradılsın və iş yerlərini xarici ölkələrə ixrac etdiklərinə görə korporasiyalara verilən vergi kəsirlərinə son qoyulsun. Həmkarlar İttifaqları həmçinin Trumpın məhdudlaşdırıcı anti-immigrant siyasəti və iqtisadi gündəminə qarşı çıxır, çünki o, zənginlər üçün vergilərin azaldılmasını dəstəkləyir. Prezident Trump Meksika və Kanada ilə danışıqlardan sonra əldə olunan yeni USMCA, yəni ABŞ-Meksika-Kanada razılığı adlı razılıqda əməkçilər üçün faydalı qaydaların yer aldığını söyləyib. Razılığa əsasən maşınların 30%-i saatinə $16 qazanan işçilər tərəfindən istehsal olunmalıdır. Meksikadakı həmkarlar ittifaqlarına tətbiq olunan məhdudiyyətlər isə azaldılmalıdır. AFL-CIO bu razılığı yaxşı başlanğıc adlandırıb, amma yekun mövqe sərgiləməkdən öncə əmək qanunlarının necə tətbiq edildiyini görmək istəyir. Həmkarlar İttifaqlarının Federasiyası olan AFL-CIO 12,5 milyon işçini təmsil edir. 2018-ci il İqtisadiyyat üzrə Nobel mükafatı Amerikalı iqtisadçılar William Nordhaus və Paul Romer-ə verilib. William Nordhaus Yale Universitetində, Paul Romer isə New York Universitetində çalışır. Nobel Komitəsi onların iqtisadi inkişafa təsir göstərən amillərin araşdırılmasına verdiyi töhfələri qeyd edib. İsveç Kral Akademiyasının açıqlamasında bildirilir ki, Nordhaus və Romer uzun müddətli, stabil və ekoloji baxımdan davamlı iqtisadi artıma nail olmaq kimi zəmanənin ən fundamental və təcili məsələlərinin bəzisinin həllinin metodlarını araşdırıblar. Nordhaus Nobel mükafatına iqlim dəyişikliyini uzun müddətli makroiqtisadi təhlilə inteqrasiya etdiyinə görə layiq görülüb. Akademiyanın bildirdiyinə görə o, 1990-cı illərdə iqtisadiyyat və iqlimin qlobal miqyasla bir-birinə hansı şəkildə təsir etməsi modelini yaradıb. Romer isə texnoloji innovasiyaların uzunmüddətli makroiqtisadi təhlilə inteqrasiyasına görə Nobel mükafatı ilə təltif edilib. Akademiyanın bildirdiyinə əsasən Romer öz tədqiqatları ilə bazar şəraitləri və iqtisadi qərarların yeni texnologiyalara təsirlərinin ilk dəfə olaraq modelini hazırlayıb. İqtisadiyyat üzrə mükafat bu il təqdim edilən Nobel mükafatlarının sonuncusudur. Mükafatın dəyəri 1,1 milyon dollardır. Ekonomist verilişində bugünlük bu qədər. Gələn həftə iqtisadi xəbərlərlə yenidən qarşınızda olacağıq. O zamana dək isə bizi amerikanın səsi.org-da izləməyi unutmayın. Sağ olun, salamat qalın.